Ümummilli lider Heydər Əliyevin 100 illiyinə həsr olunmuş birinci Türk Dünyası Mədəniyyət Forumunun açılışı olub. İlk forumda işğaldan azad olunmuş ərazilərdə həyata keçirilən yenidən qurma işlərindən, Şuşada təşkil olunan tədbir və festivallardan bəhs edən video çarx nümayiş olunub. Tədbir daha sonra ədəbi bədii tamaşa ilə davam edib. Birinci Türk Dünyası Mədəniyyət Forumunda panel sesiyaları keçirilib. Ölkəmizdə ilk birinci Türk Dünyası Mədəniyyət Forumu keçirilir. Tədbir Heydər Əliyevin 100 illik yubileyinə həsr olunub. Məqsəd isə Türk dünyasının və Türk xalqları arasında mədəni əməkdaşlığı inkişaf etdirməkdir. Tədbir artıq bir neçə saatdır ki, öz işinə start verib və tədbirdə ictimai nümayəndələri ilə yanaşı rəsmi şəxslər də iştirak edirlər. Ümumilikdə onu qeyd edim ki, forum çərçivəsində 100-dən artıq qonaq iştirak edir. Qonaqlar ilk öncə Şuşada Yaradıcılıq Mərkəzini ziyarət ediblər və orada Heydər Əliyev və Qarabağ adlı fotosərgi ilə tanış olublar. Daha sonra Saatlı Məscidində olublar və onlara Saatlı Məscidinin tarixi haqqında məlumat verilib. Sevindirici haldır ki, birinci Türk Dünyası Mədəniyyət Forumu bizim üçün doğma olan qədim Şuşa şəhərində keçirilir. Ümidvaram ki, bu forum ənənəvi olacaq və Türk dünyasının birliyini, xalqlarımızın mədəniyyəti, ədəbiyyatı və tarixi üzərindən qardaşlığımızı möhkəmləndirəcək. Türk dünyasının mədəniyyət forumu orada Türk dünyasının mədəni məsələləri, mədəniyyətlə ilgili məsələləri konuşulacaq. Uzmanlar Türk dünyasını mədəni anlamda bir araya getirecek, yaklaştıracak ortak projeler vesaire konularını konuşup karara bağlayacaklar. Bizim öbür taraftaki ise kendi 30 yaşını dolduran Türk soyun Türk kültürü uluslararası Türk kültürü teşkilatının 40. olağan toplantısını biz Şuşa'da yapıyoruz bu sene.